Hə, dırnaq. Nasılsınız, iyi misiniz? Mən dırnağımı cızdın. Mən də elə bildim mənlə maraqlanırsan. Yox, həqiqətən biraz- Sən də mən şişini yemişsiniz. Yo, həqiqətən. Nəysə, deməli uşaqlar gördüyünüz kimi qabağımda Yuxumda bu tuşu görmüşdüm. Yuxunda niyə o tuşu görəsən ki? Nə? Səbəb nə ola bilər görəsən? Çox Özü səhərə yaxın gördüm. Bir dəfə oyandım, yatdım. sürtdüyümü görürdün. Yox, mənə tuş verdin 2 dənə. Doğrudan. Onda topuş deməli qismətində var Allah. Hə. Şaka. Deməli qismətində var da Ay, yox, görürsən. yox. Yuxularımı reallaşdırıram da. Hey, azınsan. Demək istədim amma yuxumda görürəm. Yox, eləməz. Eləməz. Şiqlan pamadamı oğurlayan sən deyilsən. Şiqlan pamadam. Aa, mən pamadam burada. Divage glossum. Day nələr vallah saymaqla bitməz. Qurana and olsun deyirəm. Nəysə, deməli, qarşımda 3 qutu dolusu makyaj korobkaları görürsüz. Niyə bunları bura yığmışam? Çünki Rabişin akıllı zəkasına ehtiyacım var. Necə? Şimdi bir-bir bunları qarşımıza qoyacağıq və bunların hansılarını stoklayacağımızı, hansılarını işlədəcəyimizi seçəcəyik. Axı biz seçməmişdik. Onlar o biri makyaj əşyaları idi. Bunlar son alınanlardır. Bunun başqa gündə də çıxar sabah üçün. Və seçdiyimiz makyaj əşyaları ilə çox qəşəng bir make-up eləyəcəyik növbəti videolarda. İlk qutu ilə başlamaq istəyirəm. Deməli, bunları qoyuram qırağa. Deməli, Rabiş, burada belə bir üz təmizləmə gelim var. O üzümü yuyuram ha hamamda pəmbiş Rabişin gelinlə. zəkası, Rabişin geri zəkalı. Kəndini öyle söyləmə. Nəysə, bunu stoklayım səncə yoxsa saxlayım? Məncə stoklayım, çünki hal-hazırda aktiv olaraq üz yuma geli işlədirəm. Stoklayım, üz yuma geli. Özdə üz yuma geli 2 dənədir. Yo, üz yuma yağıdır. Üz təmizləmə yağıdır bu. Üz təmizləmə yağı. Açıqdır, yox. Yox, bunu stoklayaq məncə, hə? Tamam, bu getdi stoka. Allahım, inşallah yeni evimizdə bunları videolarımızda görərsiniz deyə ümid edirəm. Amin yazan əllər var olsun. Bu getdi. İndi hamı stoka gedəcək. Deməli, bu qutuya elə hamısı stokdur. Demə, yox. Bu nədir? Söz verəməm. Ay, bunun necə gözəl rəngi var. Köynəyimlə də çox uyumlu. Sürt. Deməli, belə bir üz yuma gelim var Mizonun. Mizon markasını bu arada heç sınamamışam və çox Bioderma. çox iddialı bir marka olduğunu eşitmişəm. Ay, gözümə kiprik girdi. Evet, bu üz yuma geli qalsın yoxsa stokluyum? Üz yuma gelim var bunun işte. Stokluyum mən. Tamam, bu da gedir stoka o zaman. 2 dənə üz yuma gelini açmanın bir manası yox. Bu getdi. Böyle baxsam aks çıxır. Öyle demə. Maşallah denən. Deməli, Makın bu ten... Maşallah. Bir dəqiqə gözlə. Oy. Deməli, gəlin belə eləyək. Kiko'nun 2 dənə pomadasını almışam. Allahım. 04 nömrə. Canlıdayıq. Aa, kənardan canlıdayıq. Salam, necəsiz? YouTube videosuna denk gəldiniz. Deməli, Kiko'nun 2 dənə pomadası var məndə. YouTube canlısıdır. Deməli, biri 02-dir, Rabiş, biri 04-dür. 2 dənə baxın, Kiko'ya aid belə pomada var. Mən bilirəm, bu niyə qalqır? Hansını stoklu... Rabiş beni dinlemiyor ki arkadaşlar. Hansını stokluyum, hansını saxlayım? Səndə hansı rəngi var? Bunlardan heç yoxdur. Yeni almışam bunları. Qırmızı çox ye. Bunu saxlayım. Hə. Bu digəri stoka getsin. Hə. Tamam, bunu Çünki hara saxlayırıq. baxsan oxşun qırmızı pomadaları düzülüb. Hardadır bu? Sübut elə. Bu neçə nömrədir? 04. Bu Termolar. qalır. Termolar. Onu kutuya koyar mısın benim için lütfen? Prosto bu necə? Evet. Bu getdi stoka. Bu arada Ay, sındı. belə bir pomadadır. Hansı indi? Aşkım, Bu bu qaldı. nə rəngidir? Sən seçdiyin rəng. Qəhvəyi. Hə. Deməli, Makın bizim sevimli markamız. Məndə elə şans var ki, bilmədiyim sualda atmışım, düz çıxdı. Aa, düzdür. Rabiş bilirsiniz də 2 gün bundan öncə monitorinqə girmişdi. Və Rabişin deyilmiş, imtahan imiş. imtahana girmişdi və monitorinq də elə imtahan kimi bir şey O deyil. kompüterin o səni yoxlayırlar. Burada da səni yoxlayırlar. Yox, burada bir sinifə keçir. O birində də o biri sinifə keçirsən də aşkım. Yox, o prosto. Nəysə, MAC-ın bu ten paleti stokluyum yoxsa işlədim? Baxın. Oyun MAC. Bunu bayaq da dedin və eyni tendir həyatım. Dəyişən bir şey yoxdur. Stokla. Stokluyum, tamam. Bunu stokluyuruq. Sonra qutulayaram hamısını. MAC gün görməmiş. Sponcu stokluyum. Deməli uşaqlar, mənim çox maraqlı bir sponcu var. Burası barmaq izlidir. Barmaq izi var əməlli başlı. Sənsin o barmaq yayır sifətinə. Hə, güya indi mənim əlimi əvəz eləyir də. Allah eləməmiş əlim salamatdır. Niyə əlim qala-qala sponc almışam barmaq izi ilə onu bilmirəm. Orijinalı məndə ola-ola, amma Allah heç kəsə belə ileri zəkalılıq qismət eləmir. Stokla aşkım, o qədər danışdım, mənim gözümdən düşdü bu. Bu stoka getdi. Tamam, getdi bu. Zaten makyaj süngərim çoxdur. Deməli, bundan iki dənə varımdı, iki rəngi. MAC-ın bu ən sevdiyim. Yenə MAC. Bu gloss seriyası var, çox möhtəşəmdir. Amma səndə ən çox az olan Dior'dur, hə? Hə, ən az olan Dior'dur, hə, Dior'dur. Ən çox olanı MAC-dir. Bana öyle diyor. Sak. 5 qəpiklik zarafatlar siz. Saxlayım getsin. Əsəblərim pozuldu. Get, nə idi bu? 2 dənə glossum var, onun üçüncüsüdür. Üçüncüsü. Cavabı özüm dedizdirirəm, prosta ipucu verirəm. Deməli, 3 dənə dodaq qələmim var. Kiko 04, 04 hal-hazırda işlədirəm, ona görə bu stoka gedir. Maybelline-in belə bir dodaq karandaşı var. Maybelline-in bir dənə dodaq karandaşı var. Yoxdur, heç yoxdur. Bu birinci də almışam. Hə. Bəs Maybelline-in üzümə geli falanı var? Yox. Yoxdur. Maybelline-in tuşu var. Yox, Maybelline-in çox makyaj əşyası var. Prosta məndə yoxdur. Niyə olmasın? Ya var, işlətmirəm hal-hazırda. O da bunlardan biridir. Əlimdədir. Budur. Max 7 zekalı. Dünyadan Rabia'ya, dünyada çıkma ki komayla gelir öyle. Hə, qalsın getsin. Dən bu aklımda deyib bu. Dodaq karandaşı. Getsin nə aşkım? O qədər pomada var ki, niyə bunu işlədəsən? Bu dodaq karandaşıdır. O da dodaq karandaşıdır da. Yaxşı, getsin deyirsən, getsin də. Bu nədir? Bundan xəbərim yoxdur. Aldığım şey bilmirəm nə almışam. Bu glossdur. Evet, belə Barbie pəmbəsi bir, oyda necə gözəl göründü kamerada. Glossdur, qalsın getsin. Glossdur aşkım. Glossdur, qalsın getsin. Ağzının içində glossdur, qalsın. Sən deyim qalsın getsin, soruşmuram nədir. Belə. Glossdur, qalsın getsin. Qalsın getsin. Glossdur gedəcək, qalsın getsin. Sən də çox deyil gloss. Bu məndən betər krisa çıxdı. Tamam. Təsəvvür çıxıları hamısı glossda düzüb orada təmasında olan adamın gözünə girir. O niyə qoyarsan ki? Bu nədir belə? Aldığım şeylərin heç birindən xəbərim yoxdur, inarsınız. Bunu açmağın özü var ha. Çox böyük əziyyətdir. Yo, cırılır açanda. Əgər stoklayacamsa cırıq məhsulu stoklamayacam. Bu tuş nəyə tuşudur ki, mən yuxuma girir? Bilmirəm, sən əminsən o tuşun sənin yuxuva girdiyinə? Hədə, bunun qarası da var idi, yekə puta. Yox, onun qarası olmur. Qalsın getsin. Qalsın getsin. Bilmirəm nə olduğunu. Mən də bilmirəm, getsindir. Mən də bilmirəm. Highlighter. O Rihanna bacımızın ağ highlighterını işlədirəm ha, Fenty. Yeni Rihanna gəldi. Hə. Selena hardadır bəs? Onun bir növüdür. Rihanna ilə Selena necə əlaqələndirdi? Nədir bu? Hə, Selena Gomez deyir. Mən də elə bilirəm şey Selenanı deyir. Serialdakı Selenanı. Həmişəki kimi kameranın yeri doldu. Davam eləyirik. Video yarıda kəsildi. Rəviş, bu highlighterı stokluyuram. Razısan? Deyil, qili-quli. Nə? Qili-quli deyil. Nə idi adı? Selena Gomez idi. Yox, Selena deyil. Nə qulis? Aşkım, stokluyuram. Razısan? Stokla. Tamam, getdi bu. Daha sonra belə bir rujum var. Rəngi də budur. Stokluyum. Niyə görə düşürəm? Stokluyum qalsın. Nədir bu? Pomada. Özünə baxmaqdan mənim eşitmir. Bu qalır. Bunu bəyənirəm. Özümü yanına. Aşkım, yaxşı başla. Evet, belə bir ten paletim var. Hal-hazırda işlətdiyim ten paletinə məncə oxşuyur. Qalsın, getsin. Bu, hə, qalsın. Getsin. Çünki Max qoydum ki. Aşkım, fikrin məndədir. Aşkım, Tendən danışır. Makdan danışmıram axı. Çünki Max neydi adı? Mak'ı getdi. Mak'ı getdi. Makı getdi hə. Aşkım, benim de sarıyla karışmaya başla. Qıpqırmızı da qızardın. Bir başla. Davam eləyim. Deməli, Kiko'ya aid belə bir pomadam var. Bu hissəsi glossdur, bu hissəsi rujdur. Qalsın, getsin. Glossdur, rujdur. Bundan varımdır stokda. Məncə bunu işlədim. Açım ağzını ucu. Stokda olan nə rəngdir? Buna oxşayan bir rəngdir, nude rəngdir. Onu qalsın. Bu qalır, tamam. Belə bir ten paletim var. Aşkım, bu dəqiqdir ki, bu stoka getsin. Yox, bunu işlədəcəm. Məndə var da mən ikisini işlədərsən. Yox. Bunu stoka göndərirəm. Bu ten paletidir. Bunda o qədər qərarsızam ki. Nədir bu? Jelli nə idi? Allıq. Hə, allıqdır. Jilibona bənzəyən allıqdır, amma ağzı açıq deyil zaten. Açsan da bir şey görməyəsən. Böyle bir şey. Qalsın. Qalsın? Hə. Məncə bu getsin stoka. Qalsın. Getsin. Qalsın. Getsin. Aşkım, nə edəcəksən? Orada işlədərəm. Özün bilirsən. Getdi bu stoka. Bu stoka, çünki hal-hazırda tuşum var və onu işlətmədən bunu açsam ikisi də quruyacaq. Bunu saxlayıram. Bu pomadada Rabişdən də. Eyni rəngidir. Bu pomadadan Rabişdə də var. Hə, eyni rəngidir. Qalsın bir yerdə belə toqquşdurub sürtərik. Və bunun rəngini çox sevirəm. Bunun bir dənə sevmədiyim rəngini açmışam. Ujus. Hələ 2 gündür sürtmüşəm əlimə. Getmir və ən nifrət ürəyim bulanır bu rəngə baxanda. Belə baxıram buna, qusmağım gəlir, əlimi çəkirəm. Alanda bilmirdim dodağımda elə qalacaq. Bunu sevirəm. Ona görə bunu yeni evdə sürtməmişsən indi. Sürtməmişəm dodağımı. Rabiyədə error gedir əməlli başı. Bu getdi stoka. Şö. Deməli, bayaqdandan 2 dənə qutu açmışıq və cəmi 4 dənə məhsul saxlamışıq. Halaldır. Bir dənə özümüzə alqışlayaq. İkinci qutuydu. Bəli. Elə mos yanağın qızarıb. Bu gedir stoka, çünki bunu təzə ev üçün almışam. Direkt. Belə bir, buradakıların hamısını stoklayıram. Elə bir şey, beynimi çöndərməyim. Bu kimin gözüdür? Bu, bilmirəm kimin gözüdür, amma sən mənim gözümsən. Editlik bir sahne bıraktık buraya. Bunu stoka göndərim yoxsa saxlayım? Nədir bu? Tendi. Makız. Makız. Mak. Mak deyil amma tendir yəni. Ten deyəndə sənə ağlıma makız gəlir onun görə. Saxlayım, saxlamayım. Nə? Saxlayım, saxlamayım. Nədir bu? Getdi bu arkadaşlar. Mən səni burada prosto süs olaraq. Oha, bu nədir belə? Dondiş bir lip oil. Nə? Tompiş bir lip oil. Belə tontiş pomadaları. Tontiş gəlir, mənim gəlir ağlıma. Belə tontiş pomadaları o qədər sevirəm ki. Canım, bey, canım. Burada bir Dior var. Mən niyə bunu indi görürəm? Aşkım, o niyə o rəngdədir? Qalsın, getsin. Nədir bu? Hə, getsin. Getsin stoka. Çünki Dior lip oilim var və bu ona oxşuyur biraz. Bunun üz kremini işlədirəm. Bu serumudur. Qalsın, getsin. Getsin. Hər şey getdi ki. Aşkım, getsin, qalsın, getsin. Getsin. Kremim var, getdi. Kremim çoxdur, getdi. Bunlar hamısı gedirlər. Bunu kimin qanını götürürsən, vampir? Tüpə oxşayan şey. Nədir bu? Nədir? Mən qızılcada mənim qanımı alıb belə şeylər. Clear Glossy Finish. Lip oil'dir bu. Qalsın, getsin. Qalsın, getsin. Getsin. Getsin? Niyə getsin ki? Qalsın. Heç nə işlətməyim mən. Adam deyiləm mən. Aşkım, o da qolos işlədir. Qolos. Qolos. Bundan varım da hal-hazırda. Ona görə bu gedir özü yoluna. Əsnadın qlosu. Arkadaşlar, bu glosdan əsnadda da var. Qalsın, getsin. Aa, əsnadın çox qəşəng parlatır. Qalsın, getsin. Getsin. Əsnad qoymadı səndən, eyni işlədib. Allıqlarımı avtomatik olaraq göndərirəm. Allıqım çoxdur zaten. Allıq vuranda da mənə palyaço müamiləsi eləyirlər evdə. Aşkım, niyə o rəngdə alıbsan? Çünki başqa rəngi yox idi həmin moment. Yoxlaya bilərsən rəngini. Yox, ağzını açsam gərək işlədim. Hə, bəsdir. Belə allıqım var iki dənə. Biri Kikonundur, biri Catrice'indir. Qalsın, getsin. Catrice qalsın, Kiko getsin. Tamam, bunu işlədəcəm. Bu getdi. Bu Catrice'dir. Hə. Onda Kiko qalsın. Tamam, bu getdi stoka. Bu tuşu göndərirəm stoka. Ay, bu tuşmuş, topuş, mən yuxuma girən. Bunu görmüşdüm. Halaldır sənə. Bunlar mən nə edeyim yuxumda? Tamam, bu lip balım qalsın, getsin. Balım, lip balım getsin. Krisasan, sən xəbərin var özündən. Uyda, bu nədir? Vay, vay, vay. Uyda, bu nədir? Nə? Bunun bir dənə rənginə baxın. 48 nömrə. Sən halaldır vaxtında almışsan, qəşəng olsun, malades. Baxdım bir dənə. Bu stoka. Bunu kes açmaya. Çünki rəngi çox qəşəng. Canat görmür. Buna baxın. Çox gözəl değil mi? Sıldırmalıyam. Şaka şaka. Bunu yeni evimdə işlədə bilərəm ancaq bunu şu an burada. Hər şey yeni evin. Yeni evinə yerləşəcə bilir ki. Niyə 7 metr uzunluğunda otağım var, yerləşərəm. 7 metr uzunluğunda termostat olur. Ayrıca özel olaraq kombi videolar çəkmək üçün qardirob otağı elətdirəcəm uşaqlar. Qardirob odam olacaq. Böyle bir Kiko glossum var. Bu Kiko glossum hal-hazırda çox olduğu üçün göndərirəm bunlar. Çünki həddindən artıq çox Kiko glossum var. Aşkım, bu rəngli göndərməlidir. Oo, necə gözəldir bunun rəngi. Sındı. Çox keçir. Düşman malıdır, nə çırpırsan? Hansı stokdur? O tərəf stokdur. Bir də belə qaş sabitləyicim var. Qaş sabitləyicimi açmıram çünki hal-hazırda qaş sabitləyicim var. Deməli, açdıqlarım arasında budur. Budur, işlədəcəklərim. Budur, budur, bu pamada və Kikonun bu ruju. Çox az şey götürdüm bu arada işlətməyə, amma bunlarla... Çünki, aşkım, az şey deyil, sən termomun qabağı da doldudur, içi də doldudur. Evet, yeni evdə yeni əşyalarla, başlanğıclarla. İndi isə videomuz bitdi. Mənim bir köpüklük zarafatları və Rabişin makslarını bəyəndinizsə... Maks deyil ki o, maks yazılı bax üstündə. Maç. Aşkım, dəqiqə başı çıxmadı onu həyatım. Bundan sonra maç deyildi. Maç. Neysə, videomuzu bəyəndinizsə... Kanala abunə olub, like atıb, yorum yazmayı unutmayın. Maçı gucci.